hate me, but you will respect. I put in work as Ludwig. Drop my soul on the track like shoes did. Play for my cousin. Досовно авто правонарушение. Пинки число. Значит, бытай фали. Хайдар шулик тарлаш. Yaş 18, yaş boş yay, uçuş müddəti 3 ay. Bunun üçün bizə ariza gərək, şartnama, pasport, yaşayacağı nəsə bırakayım, tibbi, malumat 83, 4 tanı 3-ə 4 rəsəm. Onu baxası 1 milyon 595 min son. BCT, Fəli Xaydəfçilikini təyərləş, 18 yaş boş yeri, uçuş müddəti 5 ay. 5 ay. Ariza. Ariza. Şərtnama, pasport, yaşayacağından məlumatlama, tibbi məlumatlama 083-dir. Rəsəm 4 tan, haydovçılıq yuvaqlaması və talon. 2 milyon 300 min sonra ki. BC kateqoriya. BC. D. Və D. Haydovçılar S, tayyarı, kayıtta tayyarlaşıq. Onun üçün C boşu gəlir, yamış kateqoriya, doğru mu? Sizin provalı üçün əkilsən, bunların ünləşim üçün. Значит, 18 yaşından ben 1,5 ay. Dokumentlik 1,5 ay. O, uqtuladı. Yenə şu nələ? Spravki dokumentlə. Spravki 1 milyon 300. Bunun baxası 1 milyon 300 min son. Başqarışını əməli bürgət üçün ustazdan təyirlər. 21 yaşar boşu gərək, bir ay uqtuş müqdədə dokumentlə şula. Bunun pulu 932 min sum ekan. Значит, B bizəri oxuş üçün baxası 1 milyon 595 min. 1 milyon 595 min sum. BC 2 milyon 300 min sum. Məsəl B bol turub C oxuman desəniz də 1,5 ay oxuş, qoşunça pulu 1 milyon 300 min sum. Təsafın nələri bu? Prosentlər. Bizə Dasafa gəvədik, Dasafın baxaları bu, rastənkələri. Sveji baxalayın. Assalamu aleyküm, şüldüm ıqlisəri. Bizə avtoprava naqlarını çürüb yutmuz. Azı bizə Dasafını çürdük. Üzəniz gördüyünüzə naqlarını mənimki üçün əlib oladı. Baxalar, azı indi o buzrafın arkasını nəzərə baradımız, ikinci avtoş qolasını. Gördən bir bilib alamız, bu da xalasa iyi, sərə bir gözətəmiz. Çürdürsə, Dım acayip olaydı. Çürdürmesi üzerimizin gepimiz boyunca sizlere aktif beremiz. Akbarat beremiz. İkinci avtoş olaya geldik. Bir de miye okuş A, B, B, C, D, E kategori B ve C kategorinin tayirli deken. Bu ubuz tarafına arkasında calaşkan bu. Avtoş ola mektebi. Az bundan bir gürük göremiz bilen bakılan belip. Cesum eken. Bu tayfa yazan işte. Fayda bir şey atayırlar şu şey. Hesap o yüzden işte 1 milyon 595 min son eken. Bu. BC taraf 2 milyon 300 min son. Hem de neler çıkart koyup da mesela koşunca şu. Y kategori 1 milyon 100 min son. Расчет стоимости на C. Если бы прованс был труп, C укима десеңіз, 1 milyon 45 min son төленеді екен. Bu uçuş nəsən, dokumentlərin yazıq, qırtı, ariza, şartnama, pasport, kserokopiya, medicinsk spravki. 183, 3-4 tümə. Və yaşayacağı spravki. Значит, 1 milyon 595 min. B, BC 2 milyon 300, E 1 milyon 100, E, C, UKİMAN desəniz də 1 milyon 45 min son ekən. Beləm, indi şu baxa bulturdu. Üzəniz gördünüzə. Maşalları yaman əməz, salca ikə. Profesional ambar ikə. Akvaparkam yaxşı verin ki. Ey, biləm, mən alayım, ya biləm, 1 milyon 300-ə bilə əyək qoyardım. Nə oxa gərək mən. Bu yerini nəsin ya? Məktəbi, iş yerini kim görməyəm bolsan ya, gör qoyunla. Beləm, sənə mək? Adres obuzrafının arka tamamı. Bir milyon 600 min sonraki. Bir milyon 600 min. Bu ne? Bu. Bu su tayfa.
2.300.000. Dı tayfa. 2.700.000. Kiyiz. Bısı tayfa. 1.140.000. 140.000. Bu misal bize de bu bulturup sağlamlarsa 1.140.000. Şey yiğit tayfeler. Yiğit tayfası 1.150.000 son. 1.150.000. Dokumentler şu. Şu dokumentler, foto surat. Справки. Тип без справки. Дурь там нашла. Весы. Олимпия стадион я больше. Нахлар. Лар. Вахты. Брсет. Кисет, ишсет, дюрсет, пишсет, алтсет. Графики. Полигон бар екен, да, берді? Машинаның маты бет меке. Дәріне шықпай тұрып. Трасса, дұрым? Өзінікінде. Паркам жақсы екен, профессионал машиналарым, легковой машиналар бар екен, автобусам бар екен. Так что оқша шарайды жаратып қойдылар берді. Бұл бізде де Олимпия стадионы арқа тарапы бақаларын сіздерге көрсеттік. Мен Азиз Шүкірлік Бесәрі 3-те автошколамыз білен көрді. Бақаларын бізден салыштырып көрсеңізде болады. Қайсы бірі мақұл болған болса, шында оқу ересі. Б, Б, С, Д, Д, Е категорияларын. Аса видеороликіміз сізге мақұл болған болса, біздерге лайк басын, бізден күзетіп болыңлар. 3 ашқынша қайыр, сасамат болыңлар.